vətənin, bu torpağın yiyəsi yoxdur, prezidenti yoxdur. Cənab İlham Əliyev, mən sizə üst tuturam. Vitse prezidentimiz Mehriban xanım Əliyeva, siz də əsgər anasısınız. Bir baxın, bu cür oğul böyütmüşəm mən bu torpaq üçün, bu vətən üçün. Bu cür oğlu öldürərlərmi? Vətən üçün canından keçən övladı öldürərlərmi? Redaksiyamıza müraciət edən Rövşanə Mustafayeva deyir ki, Axsu rayonundan həqiqi hərbi xidmətə çağırılan oğlu Rəzim Mustafalı xidmət apardığı hərbi hissədə güllə yarası alaraq dünyasını dəyişib. Valideynlər iddia edir ki, övladları hərbi hissə rəhbərliyinin düşmən tərəfə casusluq etməsinin şahidi olduğuna görə qəsdən öldürülüb. Hərbi xidmətə yararsız olduğu halda əsgər aparılan övladlarının qanının yerdə qalmaması üçün ölkə rəhbərliyinə müraciət edən valideynlər haqq ədalətinin bərqərar olmasını və övladlarına şəhid statusunun verilməsini tələb edirlər. Oğlum Rəzi Mustafalı 2018-ci ildə Axsu rayon hərbi komissarlığından həqiqi hərbi xidmətə çağırıldı. Göranboy rayonuna hərbi xidmətə yola salındı. Uşaq Göranboy rayonunun Ağcakənd kəndinin meşəlisində 3-cü taborda əsgəri xidmətində çalışırdı. Bir gün uşaqdan xəbər gəldi ki, bəs söhbət əsnasında burada mama rabitə qovşağında yer var, bəs məni ora götürmək istəyirlər. Amma orada pulsuz mümkünatı yoxdur. Hətta yanında dolmuş uşağım. Bu, rəhmətli uşağımın şəkilləridir. Oradan xəbər gələndən sonra yoldaşım getdi, pul götürdü, getdi. Uşağı rabitəyə düzəltdi. Rüşvət verildi Abdullayev Xəyal, OMG-nin rəisi, OMG rəisi Abdullayev Xəyala. Ona rüşvət verildən sonra oğlum rabitəyə düzəldi, 3-cü taburda. Ondan 1000 manat pul verdi yoldaşım. Ondan o uşaq rabitəyə düzələndən bir xeyli sonra uşağımın qara günləri başladı. Tağım komandiri İbrahimov İskəndər Kazım oğlu mənim oğluma olmazın zülmlər verirdi. Elə bir gün olmurdu ki, uşağıma əziyyətlər verməsin, uşağıma söyüşlər söyməsin. Atası yenə yollanır, gedir qərargah rəhsizlərdən Kərimova 1000 manat pul verir. Uşağını orada dəyib dolaşmasın, uşağına əzab əziyyət verilməsin deyə, bu iş sakitsizliyinə başa gəldi satılsın deyə ki, uşağa bir ziyan, zülüm gəlməsin. Bir günlərim elə olur ki, uşağımla bunlar gəz düşəndə uşaq deyir ki, bəs mama, mən burada rabitədə dedi, bir iki xəbərlər işitmişəm, bəs bunlar bilirlər ki, mən rabitədən xəbər işitmişəm deyə, mən sizə çalışıram ki, vaxt eləyəm ki, sizinlə bir yerdə görüşüm. Mən sizə xəbər çatdırım ki, bunlar cəsusluq eləyirlər. Nə cəsusluğu? Uşaq telefonda ucu səsi kəsildi. Bir müddətdən sonra eşitdirir ki, bəs adı nədir, necə deyərlər, arada bir uşaq bizlə danışanda hərdən elə olur ki, həftədə bir dəfə danışırdı ki, mama, bizim xəbərim var, ərzaqlarımızı eşitmə görə sursatları, bəs alqı-satqısını elə düşmən postu ilə. 16-sında uşaqla danışıb bitişəndən sonra 3 gün sonra bizə xəbər gəlir ki, haradasa saat 4 radələrində xəbər gəlir ki, uşağınız yaralanıb, bəs gəlin. Getdi gördük, Xərtər Hərbi Hospitalında işıqları söndürüblər, vayinlər, polislər hamısı yığılışıb, biz elə bildik ki, çastan yəqin uşaqların hamısını yaralayıblar düşmən postu tərəfindən. Demək ki, mənim ora çatıb biz yerə düşəndə, bizə onu dedilər ki, başınız sağ olsun, bəs uşaq ölüb. Necə ölüb uşaq? Aləm qarışdı bir-birinə. Bəs bir güllə ilə uşaq belə ad qoyuldu ki, göyə öz-özünü öldürüb. Halbuki heç uşaq öz-özünü öldürməyib, girdi içəri və nə görsə yaxşıdır, uşağın 2 güllə yarası ilə, 7-62 ilə arxadan 2 güllə yarası ilə vurulub, ön hissəsindən, uşağımın ürək hissəsindən uşağın parça-parça ürəyi tökülmüşdü çölə. Tərtər polis rəisinin mavini mənə vurduğu yumruqdan üzüm qaralmışdı, uşağımın 40-ı çıxana qədər üzümün hətta qaraltısı da getmədi. Harada yazdıqsa, harada səsləndiksə heç kəs cavab vermədi. Ələl xüsusda Hümbət Məmmədov, Tərtərin baş prokuroru Hümbət Məmmədov uşağımı ölüm işindən xəbəri olmaya-olmaya, hətta bilməyə-bilməyə ki, uşağım nədən ölüb və nədən öldürülüb, uşağımın adını özünə intihar qoydular ki, 125-ci maddə ilə ki, uşağım öldürüb. Öz-özünü öldürüb, intihar edib. Gəldi, iş verildi prokuraturaya, prokuratura da yoxlanışlar oldu. Emin Vəliyev
müstəntiq Emin Vəliyev, Xanlar Vəliyevin müstəntiqi Emin Vəliyev bizim uşağın işini öhdəsinə götürəndə, istintaq aparan zaman onunla belə yenə düzgün istintaq aparılmadı, vəsatətlər qaldırdım, vəsatətlərimə rədd cavabları gələ-gələ və təzdən Emil Kərimov müstəntiqə verildi, Xanlar Vəliyevin baş müstəntiqi Emil Kərimova verildi. Hətta Emil Kərimovla yoldaşım dəstə düzəldildi, uşağının vurulan yerində Göran boyda, en hərbi hissədə, Murovdağın ətəyində, Murovdağın ətəyində uşağın canlı heyvan aparıldı, heyvana güllə atıldı, 7.62 ilə avtomatdan silah 2 güllə atıldı, heyvana dəyən yerdən nöqtə boyda deşik, çıxış yeri baca boyda töküldü heyvanın içalatı çölə. Buna rağmen yenə biz deyəndə ki, gördünüz ki, heyvanın hətta vurulan avtomatdan açılan atəş nöqtə boyda girdi, baca kimi töküldü. Emil Kərimov onun qarşısına bizə qayıdıb, nə desə yaxşıdır, ged nə bilirsiniz, hara deyirsiniz deyin, istəyirsiniz vitse prezidentə deyin, istəyirsiniz İlham Əliyev cənablarına deyin, mən Emil Kərimov necə istəyirəm, o cür də iş aparıram, mən bu işi bu cür eləyəcəyəm. Bizə irad tutaraq işi bizim qolumuz çəkilmədən, istintaqın bitirilməsində qol çəkilmədən istintaq bağlanıb Tərtər Hərbi Məhkəməsinə verildi. Hərbi məhkəmədə bir ildir dayanmadan məhkəmə gedə-gedə, bir ildir dayanmadan bu işlər gedə-gedə, ayın 19-cu günü məhkəmədə tağım komandiri İbrahimov İskəndərə 9 ildən 8 il iş həbs cəzası kəsdilər, Xəyal Abdullayevə isə 10 il həbs cəzasından 8 il uzağı vermək əvəzinə birdən-birə 5 il həbs cəzası kəsdilər. Neçə min pul İlqar Quliyev neçə min pul alıb görəsən Xəyal Abdullayevin adamlarından ki, uşağımın işini birdən-birə onun işini 5 ilə saldılar, 5 il həbs cəzası verdilər. Mənim oğlum vətən uğrunda şəhid olub, mənim oğlumun nə səbəbə adı heç nəsiz öldü getdi. Mən Müdafiə Nazirliyinə üst tutub deyirəm, Zakir Həsənov cənabları, sizin əgərlərin bu vətəndə, bu torpaqda özbaşanlıq məmurlarınız aparırsa, biz kimə bel bağlayıb övlad böyüdüb əskəri xidmətə yola salaq? Əgərlərim, mənim səsimə səs verməsəniz, ələxüsus Zakir Həsənov cənabları, səsimə səs verməsəniz, mən bu vətəndaşlığa, Azərbaycan vətəndaşlığına rədd cavabı verib, mən bu vətəndaşlığa yox deyib Azərbaycan torpağını tərk edəcəyəm. Mənim oğlum gözündə açıq olola, qırtlağında problemi olola, sinəsində problemi olola, əskəri xidmətə, Axsu komissarlığından, Axsu hərbi komissarlığından, hansısa bir varlının, hansısa bir məmurun balasının yerinə yola salınırsa, nə səbəbə mənim oğlum vətən uğrunda əskər gedir, onda belə çıxır ki, eynək gözündə olan hər bir kəsin balası, zəif olan insanlar əskəri xidmətdə öldürülməlidirmi? Mənim oğlum 7.62 ilə arxadan 2 güllə yarası ilə öldürüldü. Sizin hara baxırsınız, gözünüz hardadır? Bu vətənin, bu torpağın yiyəsi yoxdur, prezidenti yoxdur. Cənab İlham Əliyev, mən sizə üst tuturam. Vitse prezidentimiz Mehriban xanım Əliyeva, siz də əskər anasısınız. Bir baxın, bu cür oğul böyütmüşəm mən bu torpaq üçün, bu vətən üçün. Bu cür oğlu öldürərlərmi? Vətən üçün canından keçən övladı öldürərlərmi? Ha? O oğul ki, ay ana, niyə başını diş tutmursan, mən şəhid olsam niyə sevinməyəsən sən? Vətən sağ olsun deyib gedən oğlu arxadan 2 güllə yarasını öldürərlərmi? Qərargahın rəisi Fikrət Abdullayev, Zərdan Kərimov, əlbir olub mənim uşağımı arxadan 2 güllə yarasına öldürtdürdülər. Ya erməni kəşfiyyatına öldürtdürdülər, ya özləri öldürtdürdülər. Ona görə ki, oğlum dövlətin sirrin bilirdi. Ona görə ki, düşmanla arasında olan alqı-satqıları bilirdi. Bu bir gün ərzində uşağıma, 18-ci gün, 16-cı günü uşağım bizimlə danışıb, 19-cu gün uşağımı aradan götürdülər. Hara baxırsınız, cənab prezident? Mən sizə üst tutub deyirəm, Türkiyənin prezidenti var, Gürcüstanın prezidenti var, heç bir ölkədə belə bir problem yoxdur Azərbaycandan başqa. Halbuki bu dəqiqə döyüş şəraitimiz yoxdur, bu dəqiqə müharibə getmir. Müharibə getməyə-getməyə mənim oğlum necə vurula bilər? Sizin şərəfsiz məmurlarınız, alçaq məmurlarınız, bizi kimlərin pullarından balalarını böyüdən məmurlarınız hara baxır? Xanlar Vəliyev başda olmaqla, Şəfaət İmranov başda olmaqla, dəfələrlə görüşünə getmişəm. Mən cənab Xanlar Vəliyevə şəklimi, uşağımın şəklini ortalığa qoymuş ki, cənab Xanlar Vəliyev, baxın, 7.62 girdi yeri dağıdır, çıxdığı yeri.
Belə də olar, elə də olar deyim. Elə bir uşaq başallatdı mənə. Göydən üç alma düşdü. Biri belə biri elə deyib yola saldı. Oktyabrın 19-undan vurulan uşağın hətta qəbrinin üstünü belə örtməmişəm. Çünki Avropa Məhkəməsindən məktub yazmışam. Avropa Məhkəməsindən hal-hazırda bir dəqiqə məktublarına cavab verirəm. Və Allahın köməkliyi ilə Azərbaycanda elə bir şərəfli oğlan yoxdurmu ki, deməli, mənim oğlumun işini aça bilmirlər. Nə səbəbdən öldüyünü, nə səbəbdən öldürüldüyünü bir kəs demir. Onda Allahın köməkliyi ilə Avropa Məhkəməsindən gələn müstəntiqləri ilə uşağımın qəbrini açdıracağım. Bu haqqı yerdə qoymayacağım. Ələ xüsus da Emil Kərimov kimi əclaflar, şərəfsizlər mənim oğlumun ki, ölümünü örtbasın edirlər ki, get hara deyirsən de, mənim nə prezidentdən qorxum var, nə vitse prezidentdən qorxum var. Hara rəisiz gedin deyir, mən işi bu cür bağlayacağım. Yəni, mənim kefim belə istəyir. Mən oğlumun şəhidliyini istəyirəm bu dövlətdən. Mən 19 yaşında oğul böyütmüşəm bu vətən üçün. Oğul, tut ağacı bastırmamışam mən yerə. Cavab ver, Zakir Həsənov. Siz hara baxırsınız, sizin əsgərlərinizi bircə-bircə aradan götürürlər. Siz nə üçün bəs bu Azərbaycanda gəzirsiniz, yaşayırsınız? Nə cavab verəcəksiniz mənə? Mən oğlumun şəhidliyini tələb edirəm sizdən. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.